bu posterdaki bütün jurnalistləri bir əlamət birləşdirir. Onlar hamısı insanların bilmək hüququ uğrunda həlak olublar. In Pakistan, Ramadullah Abid. Vəzifə borcunu yerinə yetirərkən ölən jurnalistlərin siyahısına bu il daha 82 ad əlavə olunur. Ailə üzvlərinin də iştirak etdiyi emosional mərasimdə 2012-ci ildə ölən jurnalistlərin adları bir-bir qeyd olunur. Michael Cornett. In Brazil, Ezequiel Barbosa. Bu il adı xatirə memorialına əlavə olunan jurnalistlər arasında bloger və internet fəalları da var. Muzey rəhbərliyinin bu qərarı bir mənalı qarşılanmayıb. Bəziləri internet fəallarının jurnalistlərlə eyniləşdirilməsini təzadlı adlandıraraq tənqid ediblər. Lakin görünür, bu dəyişən dünyamızın reallığını əks etdirir. Obyektiv və qərəzsiz mətbuatın susturulduğu diktaturalarda oyunun qaydaları dəyişir. NBC televiziyasının Suriyada girov götürülən jurnalisti bu qərarı ədalətli hesab edir. Several reporters on this year's list were Syrians who worked for media outlets that were actively trying to topple Bashar al-Assad's regime. Were they pure journalists? No. But they wanted to bring down a dictator with words and images, and that dictator silenced them. They certainly died trying to do something noble. Bu il Xəbər Muzeyində təqdim olunan daha bir yenilik qalereyada quraşdırılan interaktiv kiosklardır. Burada həlak olan jurnalistlərin çalışdıqları mətbuat orqanları, öldürüldükləri şərait və digər şəxsi təfərrüatlar öz əksini tapıb. Məlumat bazasında həm vətənlərimizə tapırıq. Öz kamerası ilə dünyaya Qarabağ müharibəsini göstərən Çingiz Mustafayev, erməni işğalçılarının öldürdüyü Salatın Əskərova, 1991-ci il noyabrın 20-sində Qarakənd səmasında qətlə yetirilən Osman Mirzəyev, Alı Mustafayev, Fəxrəddin Şahbazov, Çeçenistanda həlak olan Adil Bünyadov. Müharibədə deyil, dinc günlərdə öldürülən həmkarlarımızın Elmar Hüseynov və Rafiq Dağının da adlarını tapırıq. Bu interaktiv səhifələri vərəqləyəndə başa düşürsən ki, hətta ölüm belə onları sustura bilmədi. Onları yer üzündən silməyə çalışanlar adlarını buradan silə bilməyəcəklər. Bu adlar sözün əsl mənasında əbədiyyətə həkk olunub. Doğulduqları küçə, məhəllə, ölkəyə sığışmayıb, uzaq Amerika paytaxtının mərkəzində özlərinə əbədi güvşə qazanan bu jurnalistlərə cavanlar da oxşamağa çalışacaqlar. Onlar hər zaman sağ həmkarlarından bir baş yüksəkdə olacaqlar. Cəsarət və vətənpərvərlik nümunəsi olmaqdan ötürü.